Əlbəttə ki, bütün məhsulların istehsal və son istifadə tarixi vaxtaşırı qeydiyyata alınır. Bu səbəbdən də rahat marketlər şəbəkəsinin filiallarında vaxtı keçmiş məhsullar olmur. Biz nə qədər ciddi və daha diqqətli oluruqsa, yəni burada insan faktoru olduğu üçün, yəni ola bilər hansısa bir mallarımızda vaxtı keçmiş məhsul aşkarlanarsa müştərilərimiz tərəfindən bu məhsulu bizə yaxınlaşaraq və yaxud da mağaza müdiriyyətinə yaxınlaşaraq göstərir. Biz bu məhsulun 10 mislini ödəməyə hazırıq və bu məhsulu göstərdikdən sonra müştərinin haqqı var onun öz mislini, 10 mislini tələb eləməyə. Marketdə hər hansı bir vaxtı keçmiş məhsul aşkarlanarsa, müştəriyə onun 10 misli qaytarılır. Rahat market olaraq bütün vaxtı keçmiş mallarımızı hər gün olaraq, yəni onları öz daha həssas yanaşırıq o sahədə və hər gün olaraq öz qeydiyyatlarımız və personal tərəfindən qeydiyyatlar alınır. Vaxtına az qalmış və yaxud da neçə bir gün qalmış mallar vitrindən çıxardılır və iadə deposuna verilir. Müştəri belə bir halla qarşılaşarsa, sadəcə olaraq həmin məhsulla bərabər marketin işçisinə yaxınlaşmalıdır. Beləliklə də o marketdən məhsulun 10 mislini tələb edə bilər. Rahat marketlərində çeşid bolluğu da var. İstənilən məhsulu burada tapmaq mümkündür. Gülərüz personal isə müştəriyə hər cür köməklik göstərməyə hazırdır. Ətraflı məlumat almaq üçün Ulduz 55 51 qaynar xətti nömrəsinə zəng edə bilərsiniz.